ermənilər torpaqları geri qaytarmazsa, Azərbaycan onu hərbi yolla alacaq. Nikol Paşinyan Ermənistan silahlı qüvvələrindəki vəziyyətə nəzarət edə bilmir. Məhz bu səbəbdən onu hakimiyyətə gətirən qüvvələr öz fəaliyyətlərində bəzi dəyişikliklər etməyə məcbur olublar. Axar az erməni mətbuatına istinadən bildirir ki, bu fikirləri politolog Artur Danielyan Obzor siyasi talk show-sunda səsləndirib. Amulsar mədənin istismarı probleminə gəlincə, bu qərbin Nikol Paşinyanı küncə sıxmaq cəhdidir. Artıq Paşinyan həm Qarabağ məsələsində, həm də mədən problemində güzəşlik etməli olacaq. Paşinyan Amulsar mədənin istismarına icazə verməsə, onu təhlükəsizlik problemlərini yaranacaq. Çünki metodlarında heç bir məhdudiyyəti olmayan SAS-la Çirel qruplaşması terror aktlarını davam etdirəcək. Bu da onu göstərir ki, Paşinyanın sonu yaxınlaşır, erməni politoloq bildirib.